insan gələ hər şeydən qabaq insanların qınadından yox, Allahın yəni Allah fikirləşsin. Yəni insanlar sənə pis baxar, insanlar sənə utanmayacaq. Mütləq ki, yəni bu həyatda sənin ən böyük istəyin, ən böyük himmən, ən böyük cəhdin Allahın rızasını, Allahın rızasını yəni əldə etməkdir. Və hətta ona görə mən daim deyirəm ki, yəni insanlara və qardaşlara ki, gəlib deyirlər ki, filan kəs sənə deyir, filan adlarla ittiham edir səni, filan adlarla çağırır səni. Həmçə də o qardaş, misal üçün, meclisdə gəlsə, nə deyərlər mənə? Yəni, sən kiminsə sənə nə deməsinə baxma bu həyatda. Sən əsas Allahın yanında təmiz ol. Əsas Allahın yanında. Onun ki, qardaş görürsən, bəzən gəlib təəssüf edir ki, sənə filan adlar deyirlər, filan adlar, murciyələr və s. Yəni, cəmatı azdırırsan, filan-filan. Mən deyirəm ki, yəni, mən Allah yanında murciə olmasam, qiyamət günü, bəs edir mənə. Yəni, mən Allah yanında filan sifətdə olmasam, bəs edir mənə. Hətta bu dünyada bütün insanlar mənə murciə desə, amma mən Allah yanında qiyamət günü soru sualda, yəni, bu ehtiqatda gəlməsəm Allahın huzuruna, bəs edir mənə valla. Həmçində kimə ki, xavaric deyirlər, narahat olmasın. O, bəzi bizim qardaşlar var, deyir ki, siz niyə mən xavaric deyirsiniz? Sən niyə narahat olursan ki? Sən niyə narahat olursan? Sən narahat olma. Əgər xavaric deyilsənsə, yəni sən məsələni öz Allah yanında necə olacaqsan? Xavaric deyilsənsə Allah yanında, 100 nəfərin sənə xavaric deməsi sənə heç nə dəyişməyəcək, əhəmiyyət, yəni, faydası olmayacaq. 1000 nəfər sənə desin ki, sən yaxşı olansın. Sən Allah yanında yaxşı olmayandan sonra sən pissənsən. Aydın olur, yəni həmçində 100 nəfər sənə desin ki, xavaric. Sən Allah yanında əhlüsün olandan sonra o xavaricliyi sənə bir ziyan verməyəcək. Həmçinin mən, həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm, həmçinin sahabələr, tabinlər və alimlər. Peyğəmbər sallallahu əleyhi və səlləm çıxanda onun vaxtında olan müşriklər, cahillər, insanlar deyirdilər ki, sehrbazdır, kahindir, nə bilim nədir. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm Allah yanında sehrbaz olmasa, yəni Allah yanında kahin kimi deyildi, onun rəsuluydu, onun elçisiydi. Yəni, o sözlər neynədir ki, heç sənəmədi Peyğəmbər sallallahu əleyhi və səlləm, əksinə qədrini qaldırdı. Həmçinin sahabələr, həmçinin ondan sonra gələn bu günə qədər alimlər, Muhammedin Abdullaha, bu günə qədər deyirlər Vahabidir. Biz adımızı onunla bağlayırlar. Neynir ona? Vallahi xeyirdən başqa heç eləmir. Savabından başqa heç səni artırmır. Bütün yeryüzündə insanlar, bəlkə də hamısı, deyir ki, ümməti azdırıb. Ümmətə Vahabili gətirib. Neynir? Yəni, Allah, sən fikirləşməlisən Allah yanında. Yaxşı və ya pis. Allah yanında pis olsan, Allah qorusun, Allah qorusun. Pis olasan Allah yanında, bütün hamı sənə deyir ki, səndən yaxşı olan yoxdur. Sən məgər bundan ləzzət alacaqsan, ləzzət alan cahildir. Ləzzət alan ixlası yoxdur, zəifdir, sadiqliyi yoxdur. Yəni sən onun bunun tərifinlə gələ sevinməyəsən, Allah. Onun bunun tərifinlə sevinsən, heç nə əldə etməyəcəksən. Sən bax, Allah təbarəkə və təala sənə Allahın yanında hardasın. Allahın yanında haradasan, ona görə insan çalışmalıdır, bu dünyada Allah yanında hörməti olsun. İnsanın yanında hörməti yox. Allah yanında da hörməti olmaq üçün nəyə baxma lazım? Allah da deyir, inna əkramakum indallahi ətqakum. Sizin Allah yanınızda ən hörmətliniz, ən xeyriniz ondan çox qorxanınızdır. Ondan çox qorxan, yəni təqvalı olanınız. Təqvanın da tərifi əmrləri yerinə yetirib qadağanlardan çəkinməkdir. Ona görə kim Allah yanında öz hörmətinə baxmaq istəyirsə, öz hörmətini, öz dəyərini bilmək istəyirsə, baxsın bu dünyada Allahın əmrlərini nə qədər yerinə yetirir və qadağanlardan nə qədər çəkinir. Bir o qədər də hörməti var. Az edib, az çəkinirsə, az da hörməti, çox edib, çox çəkinirsə, çox da hörməti. Yəni, insanlar sənə nə deyər, misal üçün, meclisdə gəlmirdim, utanıram. Yəni, o insana başa salmaq lazımdır ki, Allah sevgisi daha üstündür. Allahın razılığı daha əvvələdir, daha, yəni, daha layiqdir, daha öndədir. Yəni, insanların qınağına baxma. Sındır özünü, gəl meçidə. Və görəcəksən ki, Allah Taala o insanları elə eləyib ki, heç sənə, o, sənə məhəl qoymurlar. Misal üçün, o, yəni, utanır, heç sənin haqqında danışmayacaqlar, sənin haqqında fikirləşməyəcəklər. Adi həmişəki kimi bir hal alacaq. Yəni, sən Allahın yəni, istəyini gütsən, Allahın razılığını istəsən, artıq Allah Taala bütün işləri yerinə qoyur.